Zahir Feyzullayev 1992-ci il dekabr ayının 24-də Oğuz rayon Muxans kəndindən dan olub, 1999-2007-ci illərdə Əhmədov adına Muxans kənddə orta məktəbində, 2007-2010-cu illərdə isə Oğuz rayon şəhərində Emin Abdullayev adına 2 nömrəli orta məktəbdə təhsil alıb. Zahir Feyzullayev 2011-ci il yanvar ayının 1-də Oğuz rayon hərbi komissarlığı tərəfindən hərbi xidmətə çağırılmışdır. Daxili qoşunların insaylı hərbi hissəsində xidmətə başlamış, 2012-ci il iyun ayında xidmətini bitirmişdir. 2013-cü ildə Müdafiə Nazirliyinin gizli hərbi kursuna yazılmış, 2014-cü il yanvar ayının 25-də kursu bitirmişdir. 2014-cü illərdə o, insaylı hərbi hissədə xüsusi təyinatlı qrup komandiri və Xüsusi təyinatlı qrup komandirinin müavini 2015-ci ilin 2018-ci ilə qədər insaylı hərbi hissədə qrup komandiri müavini vəzifəsini xidmət etmişdir. Qəhrəmanlıqlarına görə 2018-ci il iyun ayının 2-sində kiçik leytinant rütbəsi, 2019-cu il iyun ayının 2-sində leytinant rütbəsi almışdır. 2018-ci ilin iyun ayının 2-sindən insaylı hərbi hissədə qrup komandiri vəzifəsində xidmət etmişdir. Zahir Feyzullayev 2015-2019-cu illərdə Türkiyənin müxtəlif şəhərlərində Ankara, Kayseri, Kars şəhərlərində müxtəlif təlimlərdə iştirak etmiş və işini müvəffəqiyyətlə yerinə yetirmişdir. Vətənin göstərdiyi xidmətlərə və qəhrəmanlıqlara görə Azərbaycan ordusunun yüzüllüyü, hərbi xidmətlərdə fəxrləməyə görə 3-cü dərəcəli medalları və bir çox təltifnamələrə layiq görülmüşdür. Azərbaycan ordusunun leytinantı olan Zahir Feyzullayev 2020-ci il sentyabr ayının 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olması üçün başına vətən müharibəsi zamanı Füzulinin, Zəngilanın və Xocavənin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Döyüşlər zamanı bir neçə dəfə tabiçiliyində olan əsgərlər döyüş meydanından təxliyə edib, həmçinin Ermənistan ordusunun canlı qüvvəsinin məhv edilməsində fərqlənib. Zahir Feyzullayev döyüş yoldaşı torpağa tapşırıldığı gün onlarla erməni məhv edərək dəfn yerinə zəng edib yoldaşın qisasının olduğunu bildirib. Zahir Feyzullayev oktyabrın 20-sində Xocavənd döyüşləri zamanı Tux kəndi istiqamətində şəhid olub, Oğuz rayon Muxas kəndində dəfn edilmişdir. Zahir Feyzullayev ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin müvafiqlik sərəncamlarına əsasən Vətən uğrunda medalı, Şuşanın azad olunmasına görə medalı, Hərbi xidmətlərə görə medalı, Füzulinin azad olunmasına görə medalı, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilmişdir. Zahir Feyzullayevin bugün doğum günüdür. Ruhun şad olsun, leytinant.